İngilis dil qramatikasından bugünkü mövzumuz reduction of adverb clause. Zəiflik budaq cümlələrində olan qısaltmalardır. Bununla da elə budaq cümlələri demək olar ki, biz artıq yekunlaşdırmış sayılırıq çünki dedik ki, budaq cümlələri 3 qrupa böldük. Noun clause, noun clause-lar onların reductionlarını da öyrəndik və kanalda testləri də var, həll etmişik izahlı şəkildə və sonra ikinci kateqoriya adjective clause, relative clause təyin budaq cümlələri, onların da reductionlarını izah etdik və bugünkü dərslə isə adverb clause mövzusunu gördüyünüz bu vəsaitdən ə, və digər bir vəsaitdən zəflik budaq cümlələrinin növləri, işlənilən bağlayıcılar, həmin bu vəsaitdən də zəflik budaq cümlələri haqqında məlumat verdikdən sonra isə bugünkü dərsimizdə gəlin öyrənək görək, zəflik budaq cümlələri passive reductiona necə gedir. Ümumiyyətlə reduction nə idi? Reduction o idi ki, clauseu phrase-ə çeviririk. Yəni baş cümlə budaq cümlə olmur. Tabelli mürəkkəb cümlələrdə biz budaq cümlədə reduction aparırıq və onu ifadəyə çeviririk. Yəni cümlənin mürəkkəb edən nədir? Hər bir tərəfin mübtədası olur, xəbəri olur. Biz ona complex sentence deyirik, mürəkkəb cümlə, tabeli mürəkkəb cümlə. Və biz budaq cümlədə reduce edərkən orada budaq cümləldəki onu cümlə olmaqdan çıxarırıq, mənanı yerində saxlayırıq, ancaq cümləni çeviririk, ifadə edirik və ona görə də reduction olan cümlələri siz testləri həll edərkən close türmürsünüz. Yəni bunlar baş cümlə, budaq cümlə səhpəti yoxdur orada. Heç orada növünü də tapmağa çalışmayın ki, nə cür budaq cümlədir. Sadəcə olaraq orada artıq budaq cümlə olmaqdan çıxıb və sadə cümləyə çevrilməsidir. Deməli, biz bu gün zəfli budaq cümlələrinin, yəni mürəkkəb cümlələrin sadə cümləyə necə çevrilməsi qaydaları ilə tanış olacağıq. İndi isə qaydalarla tanış olaq. Deməli, zərflik budaq cümlələrində qısatma edərkən, ilk öncə adjective clause-ların qısatmasını bilirsinizsə, məsələn, bu qaydanı da daha yaxşı başa düşəcəksiniz, çünki adjective clause-larda da biz mübtədağını və tubini atırdıq. Burada da belədir ki, yəni verilmiş budaq cümlədə baxın, while I was walking to class, mən sinifə gedərkən, I ran into an old friend, köhnə dostuma rast gəldim. Qısatma edərkən nə edirik? Deməli, əvəzlik, şəxs əvəzliyi, mübtəda və tubini atırıq. Deməli Birinci qaydamız odur ki, cümlədən mövzuunu və tubini atırıq və qısatmaya getdi cümlə. While walking to class, I ran into an old friend. Yuxarıdakı cümlə adverb clausedur. İkinci cümlə isə artıq sadə cümlədir çünki biz clauseu phrase-ə çevirdik. Və sonra ikincidə, ikinci qaydada deyir ki, is there is not be form of a verb omit the subject and change the verb. Əgər əgər to be feili yoxdursa, to be varsa, biz mübtəda ilə to be-ni atırıq. Yoxdur, əgər to be yoxdursa, digər feildirsə, o zaman o feili atmırıq biz. Mübtəda-dını atırıq, həmin feilə də ing şəkildə artırırıq və qısatmaya aparırıq. Before I left for work, I ate breakfast. Qısatmada before I left, left-i atmırıq, çünki to be olsaydı, to be felini atardıq. Mübtəda atılır, felə ingə şəkilçi artırılır. Before leaving for work, I ate breakfast oldu bu da qısatması, amma before-u atmırıq cümlədə. Növbəti ikinci efi bədləri. Adverb clause can be changed to modifying phrase only when the subject of an adverb clause and subject of the main clause are the same. Biz qısatmaya o zaman aparırıq ki, baş cümlə ilə budaq cümlənin xəbəri eyni eyni kəsi olsun. Yəni mübtədalarımız eynidirsə qısatmaya aparırıq. While I was sitting in class, I fell asleep. While sitting in class, I fell asleep. Sinifdə oturarkən yuxuya getdim. Deməli burada səlifdə oturan da mənəm, yuxuya gedən də mənəm. Eyni kəsdən gedir söhbət, qısatmaya aparırıq. While Anna was sitting in class, she felt asleep. Burada da söhbət eyni adamdan gedir. Anna sinifdə yatarkən onu yuxu apardı. Ona görə də while sitting in class, Anna felt asleep. Bu da qısatmaya gedir çünki mübtədalarımız eyni kəsdir. Növbəti qayda no reduction. Reduction olmayacaq əgər Əlbəttə dialarımız fərqlidirsə. While the teacher was lecturing to the class, müəllim sinifə mühazirə oxuyarkən, I fell asleep. Mən yuxuladım. Mühazirəni oxuyan müəllim, yuxuyan mən. Redaction edəndə məna alınmır, ona görə də burada redaction olmayacaq. While we were walking home, a frog hopped across the road in front of us. Yolda gəzərkən bir qurbağa yolun ortasına bizim önümüzə hopplandı, tullandı ə yolda gəzən biz tullanan qurbağa mübtədalarımız fərqlidir no change possible burada isə reduction mümkün deyil Sonuncuya baxırıq incorrect variantlara. Dangling modifier-a bəlkə eşitmisiniz. Dangling modifier nə deməkdir? Gəlin baxaq görək. While walking home, a frog hopped across the road in front of us deyir ki, yəni bu səhv bir formadır. Nəyə görə? Yəni deyir həmin cümləni biz redactiona aparanda while walking home evə evə gedərkən qurbağa tullandı yolun önünə. Deməli burada deyir ki, səhvdir. Çünki mübtədidalar axı fərqlidir. Çünki burada burada ikisini eyni adam edəndə, məsələn, mən desəydim ki, dünən yolda gəzərkən mən qurbağanı gördüm. Onda biz eləyə bilərdik ki, while walking home, məsələn, I saw a frog. Burada çünki ikisini də edən mənəm, amma burada mübtədidalar fərqlidir deyə, yadınızda qalsın ki, mübtədidəsi fərqli olan cümlələrdə aparılan bu, deməli, reductiona, bunlara dangling modifier deyirlər. Yəni incorrect formasıdır istifadənin. Biraz daha açıq sümü bunu. Ma adamkələ danışmışıq, izahat da verim. Dangling modifyer qarşınıza çıxsa, dangling modifyer is a modifier a word or phrase that doesn't modify anything in a sentence. Ənibir bir sözdür yaxud ifadədir ki, ancaq cümlədə heç bir şeyi izah etmir. Orda nəsə çatışmır. Yəni əslində biz onu qısatmışıq, cümlədə bir əksiklik var. Nədir o? Helping a lady find her children the train left the station. Bax təsəvvür eləyin ki, deyir ki, uşağını tapmaq üçün qadına kömək edərək qatar çıxdı getdi. Burada nəyə görə bu dangle modifikasiyadır? Çünki burada əslində birinci tərəfdə ağ rəngdə verilən təyin edici söz aid ol orada işi görənə aid olmalıdır. Yəni biz onu işi görən insana aid etməliyik ki, insan olsun, başqa bir şey, nəsə bir işi görən mübtədaya aid olmalıdır ki, yəni məsələn, helping a lady find her children, qadına uşağını tapmağa kömək edərək mən çoxlu gəzdim, məsələn, desəm olar. Çünki həmin işi görərək işi görən mən olmuşam. Amma Burda uşaqları tapmağa kömək edən qadın deyən e, train qatar deyil ki, biz deyək ki, e, uşaqlarını tapmağa kömək edərək qatar çıxdı getdi. Buna deyirlər dangling modifier, yəni incorrect use'dur da, yəni qısatmay aparmısan, konkret heç nəyi istifadə etmir. Bəs bunların dangling olmayan variantı necədir? Düzgün istifadə forması. E, düzəldirik. Helping a lady find her children I saw the train leave the station. Qadına uşağını tapmağa kömək edərək mən qatarın çıxdığını gördüm. Artıq burada birinci hissədə edərək deyəndə o da mənəm. Stationdan qatarın çıxmağını görən də mənəm. Artıq burada heç bir qayda pozulmayıb. Çünki Mübtədaları eyn olan cümləni redaction etmişik biz. Ona görə dangling modifier deyil ki, doğru düzgündür. Və ya xodda while I was sleeping a lady find her children while I was helping. Mən qadına uşağını tapmağa kömək edərkən, the train left the station. Qatar da stansiyadan çıxdı. Artıq burada qısatmaya aparmadığımız müddətdə zaman budaq cümləsidir. Mən uşaqları taparkən qatar da getdi. Nə zaman getdi? Zaman budaq cümləsidir. Qısatma olmadığı müddətdə mübtədası xəbəri yerindədirsə fikir qalıb bu düzgün cümlədir. Qısaltmaya aparırıqsa baxırıq ki, mübtədaalarımız eyni olmalıdır, yoxsa dangling modifier baş verir. Deməli baxaq növbəti qaydaya changing time close to modifying adverbial phrase э time clause zaman budaq cümlələrinin dəyişdirilmiş adverbial phrase-a, yəni ifadəyə çevrilmiş forması. Yəni bir sözlə zaman budaq cümlələrində apardığımız reductiondur qısacası. Cümləni necə reduction edirik? Özünüz görürsüz bağlayıcılar after, before, while, since. Bunlar zaman bağlayıcısıdırmı? Bəli. Deməli zaman budaq cümlələrini bir-birinə bağlayır. Bəs biz bu bağlayıcılar olan yerdə reductionu necə edirik? Çox asan edirik. Baxaq. Since Mary have come uh, came to his country she has made many friends ölkəsinə gələndən bəri çoxu dostlar qazanıb lap yaxşı reduction edəndə necə edirik siz coming yəni bu bağlayıcılar reduction edəndə özlərindən sonra ingli feili yazırıb qotardı getdi siz coming to this country maria has made many friends və ya xod after he had finished his homework peter went to bed ev tapşırıqlarını bitirdikdən sonra yatmağa getdi reduction edirik cümləni bir dənə sözünü saxlayırsız feilə ing yazırsız qotardı getdi since coming after finishing Bəs after having finished nə deməkdir? Hə, əgər biz ə, adjective clause-dan da keçmişdik ki, baş cümlənin xəbəri ilə budaq cümlənin xəbəri arasında, yəni öncəlik sonralıq varsa biri öncə olub biri sonra olubdursa siz o zaman o ingi felə yox having-i artırırsınız. Harasa bir ing artırmalısınızmı? Onu zaman fərqi yoxdursa birbaşa feili artırırsınız. After finishing his homework. Bu da düzdür. Ev tapşırıqlarını etdikdən sonra Peter yatmağa getdi. After having finished də de deyə bilərsiniz. Çünki əvvəlcə ev tapşırıqlarını etdi, sonra yatmağa getdi. Hə, deməli bağlayıcılardan sonra ing-li feil gələcək. Hərəkətlər arasında fərq varsa biri öncə olub səbi sonra olubdursa, öncə olana o zaman felə birbaşa ing yox, having sonra finished participle 2-dan istifadə edirik. Embodying uh, adverbal phrase may follow the main clause. Ha, bir də bu dəyişdirilmiş, yəni bu reductiona getmiş phraseimiz əsas cümlədən, baş cümlədən sonra gəlir. Peter went to bed after ya da ki gələ bilər deyir. Məsələn, yuxarıdakı cümlələrdə reduction olmuşsa əvvəldə gəlmişdi. Peter went to bed after finishing his homework. Məna dəyişdi mi? Dəyişmədi. Deməli, zaman budaq cümlələrində biz reductiona necə etdik? Bağlayıcıları saxlayırıq və felə ing şəkildə artırırıq. Öncədə gələ bilər bu reduction olunmuş phrase, sonra da gələ bilər. Heç bir mənada fərq olmur. Hərəkətlər arasında öncəlik və sonralıq varsa, biri əvvəl, biri sonra olubdursa, o zaman having done-dan istifadə edirik. Sonra expressing the idea of during the same time. Eyni anda baş verən hadisələrdə biz reductionu necə edirik? Baxırıq. While olan cümlələrdə biz reductionu necə edirik? Yatnızda qalsın ki, bayaq zaman budaq cümlələrində after, before, məsələn, onları saxladığımız sins, özlərinin saxladığı feili aynici artırdıq. Burada while-la saxlaya da bilərsiz, atə də bilərsiz. Hər ikisi düzdür. Məsələn, While I was walking down the street, I ran into an old friend. Küçədə gəzərkən köhnə bir qadın bir dostuma ə, rast gəldim. Bu oldu tam cümləmiz. İndi biz bunu bu zaman budaq cümləsi. Biz bu redaction edirik. While walking down the street, I ran into an old friend. Nə nədik? Yenə də dedi ki, cümlənin Budaq cümlədə olan mübtəda ilə tubu nə atırıq? Yenə eyni qaydadır. Budaq cümlədə ay ilə vozu atdıq oldu reduction. Ya da ayın özünü data bilərik. Walking down the street, I run into an old friend. Tərcümədə heç bir fərq yoxdur, eyni mənanadır. Köçədə gəzərkən mən köhnə dostuma rast gəldim. Hiking through the woods yesterday, we saw a bear. Meşə ilə gəzərkən ayı gördük. Ayni görən kim olub? Biz olmuşuq. Dangling modify edirmi? Xeyr, deyil. Çünki məşədə gəzəndə biz olmuşuq, ayni görəndə biz olmuşuq. Reduction etməyə elimizdə sübut var. Mübtədalar eynidir. Pointing the sentences on the board, the teacher explained the meaning of modifying phrases. Ləxfədəki qaydaları göstərərək müəllim modifying phrase dəyişdirilmiş bu ifadələrçi var. İndi də izah edirik modifying phrase-ləri. Qısaldılmış, dəyişdirilmiş bu ifadələrin mənasını izah edirdi. Kim göstərirdi ləxfədə müəllim? Kim izah edirdi? Müəllim, yenə hərəkət eyni mübtədaya aiddirmi? Bəli. Və biz qısatmaya necə apardıq? Elə cümləni "ing" ilə başladıq və "while"ları da deməli "while"ı saxlayıb sadəcə mübtədaya ilə tubini ata bilərsiz. Ya da ki, elə "while"ın özünü də ata bilərsiniz. Reductionları bu cür hər iki variantda doğrudur. Növbəti qaydamızda isə expressing cause and effect in modifying adverbial phrases. Ə in this a səbəb-nəticə əlaqəsi olan cümlələrdəki reductionumuza baxırıq. Birinci because aha deməli because olan cümlələr bilirsiz görə deməkdir səbəb bildirir və biz because-u cümlədən atırıq. Often and in phrase at the beginning of a sentence. Deməli, deməli səbəb nəticə olan cümlələr adətən başlayır deyir ingli ifadə ilə, yəni gerundla başlayacaq, participle-la başlayacaq və baxırıq indi ə because-u atırıq və felimizi ing şəkildə artırırıq və reductiona cümləmiz gedir. Because is not including a modifying phrase, it is omitted. Yəni burada because uh, deməli aid deyil phrase-ə, çünki o atılır. But the resulting phrase expresses a cause and effect relationship. Yəni nəticədə yenə də səbəb ifadədə səbəb və nəticə əlaqəsi qalır. Məsələn, F variantından başlayırıq. Because she needed someone to buy a book, she went to check ə kitab almaq üçün bir az pula ehtiyacı olduğu üçün Sue çeki pula çevirdi, nağd pula çevirdi. Lap yaxşı. Bu deməli səbəb ə, budaq cümləsidir, adverb clausedur. İndi biz bu biz bu clause-u necə reduction edirik? Because-u atırıq. Yenə onsuz da mübtədağımız eyni kəsdidə. Burada pula ehtiyacı olan da Sue'dur, pulu pozduran, yəni nağd pula çevirən də yəni Sue'dur. Ona görə də nə edirik? Birinci budaq cümlədə olan mübtədaanı və because-u atırıq. Needing some money to buy a book, Sue caught a check. Pulə ehtiyac olaraq Sue yenə də məna eyni qalır. Old reduction he because he lacked the necessary qualifications he was not considered for the job deyir ki vacib nə deyək qualificationları ixtisas dərəcələri çatışmazlığı üzündən o iş üçün uyğun hesab edilmədi lacking yenə də mübtədağımız atılır becauseumuz atılır felə ing şəkildə artırılır gəlir cümlənin əvəlinə participated lacking the necessary qualifications he was not considered for the job eyni mənanı saxladır Bəs ikinci tərəfdə niyə having oldu? bayaq ki have having seen that movie before burada deyir ki having plus past participle yəni having-dən sonra participle 2-nun işlənməsi give the meaning not only of because burada sadəcə because mənasını vermir həm də hadisənin before yəni əvvəlcə baş verdiyini bildirir axı biz dedik bu reductionları birbaşa fel ilə ediriksə baş cümlələ budaq cümlə arasında zaman fərqi yoxdur istər indiki olsun istər keçmiş əsas odur zaman fərqi yoxdur amma biz reductionlarda having participle 2-dan istifadə ad ediriksə o deməkdir ki mən bu having participle 2 verdiyim hissə birinci olubdur. Məsələn having seen that movie before bu filmi əvvəl gördüyümə görə tərcümə edəndə artıq burada because istər istəməz çıxır sadəcə biz onu reduce etmişik. I don't want to go mən də yenidən getmək istəmirəm. Görürsünüzmü zaman fərqi var? Mən əvvəllər filmi görmüşəm deyə indi getmək istəmirəm. Zaman fərqi olduğu üçün də yenə də biz ing ilə qısaldaraq sadəcə having participle 2-dan istifadə edirik çünki öncəlik var burda. Və əgər mübtəda, you no, know, cümləmizdə to be feili varsa necə edirik? Cümləmizdə to be feili varsa qısaltma edərkən yuxarıdakı cümlələrdə məsələn zaman budaq cümlələrində dedik ki, mübtədaanı atırıq, to be-ni atırıq. Səbəb budaq cümlələrində isə because-u atırıq, vo-zu gətirib being formasında cümlənin əvəlinə keçirdirsiz. Onsuz da biz elə digər feilləri də ayınca artırıb keçirmirdik məvələ. Burada da beyni ayınca artırıb keçirirsiniz ki, məna olduğu kimi qalsın. Məsələn, because he was unable to afford a car, she bought a bicycle. Ə, maşın almağa pulu çatmadığına görə o velosiped aldı. Biz burada xəbərimiz nədir? Wasdur. Necə qısaldırıq? Because onsuz da getmişdi. She-ni atırıq, çünki mübtədalarımız eynidir da. Birinci cümlənin close-dakı mübtədaanını atırıq və ə, to be ə, necə gəlir cümlənin əvvəlində? Being formasında. Being unable to afford a car she bought a bicycle unable to afford a car she bought a bicycle ya da ki elə bu cürdə qısaltmaya gedə bilər ümumiyyətlə being-in özünü də ata bilərik necə ki while-ın özünü də ata bilərdik məna gördüyünüz kimi dəyişmir using upon in are uh, in, in modifying adverbial clause yenə də reduction etdiyimiz bu adverbial phrase-də pun və on sözönlərindən nə zaman istifadə olunur? Çox asandır. Yəni when varsa, when varsa. Məsələn, birinci B variantına baxın B-yə. When I reached the age of 25, I received my inheritance. Mən 21 yaşıma çatanda mirasımı aldım. Lap yaxşı. Venay nə zaman aldım 21 yaşıma çatanda. Nə budaq cümləsidir? Zaman budaq cümləsidir. Biz indi bəs bayaqdan danışdıq səbəb-nəticə olanları necə etdik? Zamanları necə etdik? İndi də baxırıq görək bu ven olanda, yəni necə redakşin edirik. Baxırsız, veni atırıq cümlədən deyir ki, append riching append söz önündən ya da on söz önünə də istifadə eləyə bilərsiniz. Yenə də birinci cümlənin yenə mübtədası atılır, çünki mübtədalamız onsuz da eynidir. Closed olan mübtədanı atırıq, V-ni də atırıq, fel ing ilə sadəcə After venli cümləni reduction edirsizsə, o zaman bu iki sözünününü unutmayın ki, upon reaching the age of 25 I received my inheritance or on reaching the age of 25 I received my inheritance hər ikisini dəyə bilərsiniz. Venin reductionunda biz ikisindən istifadə edirik upon and on prepositionlarından və felin soluna ayınca artırırıq. Gördüyünüz kimi əslində qanunda qaydalar çox asandır. Sadəcə olaraq məlumatımız olandan sonra bir dəfə dərk edəndən sonra bunların mahiyyətini ki, bu reduction nədir? Hansı qaydalar əsasında biz redaction aparırıq? Ondan sonra, yəni əslində bu mövzuda problem olmamalıdır. Yenə bu PDF-dən də əvvəlcə sizə adverbial clauseu bu PDF-dən izah etmişdim, Türk PDF-indən. İndi isə gəlin bunların redaction haqqında verilmiş bir qaydalara da burdan göz gəzdirərək, artıq gəzdirərək artıq siz redaction nə olduğunu bildiniz, adverbial clause da əsas qaydalarla tanış oldunuz. Gəlin bir də göz gəzdirərək, məsələn, birinci Ə mübtədalarımız ortaqdırsa, eş zamanlılıq, yəni zamanlarımız arasında fərq yoxdursa, necə qısaltdıq biz? While we were in Istanbul, biz dedik ki, bu dağ cümlənin mübtədası ilə tubini atırıq. While in Istanbul, düzdürmü? When she was in London, when in London, though she was popular, though popular with teenagers. Ə, bax bucür, deməli ki, biz mübtədalarla tubini atırıq. Mübtəda ilə tubinə ataraq qısaltmaya apardıq cümləni. Sadəcə burada əgər verilmiş cümlələrə baxırsınız, durumda məsələn passivlik varsa, though it was written for children, the book is popular among adults as well the written. Yəni burada sadəcə olaraq baş cümlənin mübtədası, yəni it was written passive voice-dadırsa, o zaman the written for children, yəni qısatmaya apararkən p2-dan istifadə olunub görürsüz. As soon as and once learnt, yəni passivlik bir durum varsa, reduction edərkən p2-dan istifadə olunub bu qaydanı artıq öyrəndiniz, üzərində dayanmaq ehtiyacı yoxdur. O vəsaitdə daha aydın şəkildə verilmişdi. After, before, since e, dedi ki, biz e, nə edirik? Bağlayıcılar e, və mübtəda və e, mübtədanı atırıq və e, felə aynici şəkil çatdırırıq. Yəni bu bağlayıcıları saxladıq, after, before və felə aynici artırırıq sadəcə. After going, after sleeping, before reading və s. və bu qısatmalar öndə də gələ bilərdi, ortada da, digər o vəsaitdən də izah etdik. Yenə də bunlar da eyni qaydadır. Yəni passivlik bir durum yoxdursa cümlədə ə, yenə müftədamız açılır, felə aincə şəkilçisi artırılır vəsaitdə də bu halda var idi. He moved his lips as if he wanted olan hissədə hey atılır. Biz dedik ki, cümlədə to be yoxdursa feili atmırıq ki, cümlədə to be yoxdursa biz feili aincə şəkilçisi artırırıq. As if wanting sadəcə olaraq. Məsələn, before he makes olur before making. Continuous zamanlarda da eynidir. While he was talking yenə də while talking olur. Cümlədə bir passivlik durum yoxdursa, mübtədağımız atılır, xəbərimiz tub idirsə atılır, felə ayınca artırılır. Cümlədə passivlik varsa, atılanlar atıldı mübtədağımız tubimiz və todan istifadə etdik. Yəni burada olan qaydalar bunu deyir. Baxın bu qaydaya although, though, even though cümlələri ə, əvəz olunur in spite of, despite. Niyə? Çünki although, though, even though özü ilə biz reduction edə bilmərik yox. Onlar özlərindən sonra axı tam cümlə istəyir. Biz tam cümləni nəyə çeviririk? Phrase-ə çeviririk. Eyni mənanı da saxlamalıyıqsa, elə bu üçü də ziddiyyət bildirir. In spite of-la, despite də ziddiyyət bildirir. Deməli, biz biz mürəkkəb cümlələri sadə cümləyə çeviririk. Nəyi çeviririk? Complex sentence-i çeviririk e, simple sentence eləyirik. Deyirik ki, although he works hard deyirik in spite of working hard. Ax in spite of-dan, despite-dan sonra da nə gəlir? İsim gəlir, noun phrase gəlir, e, noun gəlir ya da bir ingli ifadə gəlir. In spite of working hard. Əslində elə bax bu qaydalar sizə lazım olacaq. Məsələn transformation ə, mövzusudur. Elə transformation da budur ki, yəni məsələn biz necə çeviririk kompleksi simplea, simplea kompleksa. Elə bu qaydalarla çeviririk. Məsələn, sozət bağlayıcısı özündən sonra nə bildirir? Məqsəd bildirir. Və məqsəd bildirir və özünə sonra tam cümlə istəyir. Axı biz reduce edəndə tam cümlə gəlməməli idi. Biz onu frazə çevirməliyik. I studied hard so that I could get a passing grade in the exam. Burada biz sozəti nəyə çeviririk? So as to ya. Niyə? Çünki bağlayıcılardan öyrənmişik. Sozət görə deməkdir, özünə sonra tam cümlə gəlir. So as to, in order to da görə demək də özlərindən sonra birbaşa fel gəlir. such as to, such as to, so that, so as to, çünki so that olanda yenə də deyirəm bu dağc jümlələrdir, özlərindən sonra tam cümlə gəldi və biz onların mənasını saxlamaqla yenə görə bildirən ifadələrlə so as to, such as to, in order to ilə əvəz edə bilərik. Yenə bildiyiniz qaydalardır, sadəcə olaraq təkrardır. Time zaman bildirir. when i saw Ə, deməli ikinci versiyanı siz ə, gördünüz ə, vəsaitimizdən izah etdik. When I saw the road block, yolun bağlandığını görəndə I stopped my car, maşınımı saxladım. Necə edirdik? Yəni when burada atılıb, i də atılıb, amma ə, sonu, yəni iki cür bunlarda zaman bildirirsə, baxın, seeing the road block, I stopped my car. Yəni felə normalda nəyə görə biz in qartırdıq? Çünki cümlədə passivlik durum yoxdur. Ona görə də seeing the road block, I stopped my car ya da biz öyrəndik ki when we open the cupboard when olan cümlələri biz dedik ki necə edirik on open sözönlərini də əvəz edə bilərsiz özünə so ing on opening yaxud open opening ya da ki elə öz sözün özünü də atırsınız yuxarıdakı kimi sadəcə olaraq ing ilə də qısaltma apara bilərsiniz yəni bu when olan cümlələrdə sadəcə ingli fel ilə də reduce edə bilərsiniz veni on və open sözönlərinə keçirib də reduce edə bilərsiniz when you cross the street you must be careful yol keçərkən diqqətli olmalısan when crossing this street yenə də eyni şeydə də mübtədaanı atdıq, feili ayncı artırdıq. Hə, görüm növbəsində I was walking down the street, I run into bu da həmin elə vəsaitdən olan cümlədir, izah etmişəm üstündə dayanmıraq. Reason, səbəb bildirən, səbəb budaq cümlələrində yenə də artıq sizin üçün bu təkrardır. E, dedik as, since, because re reductionla necə getdi? Baxırıq. As I was tired, yorğun olduğuma görə biz e, bağlayıcı ilə mübtədanı atdıq feeling tired. Since Bob is an experienced teacher, təcrübəli müəllim olduğuna görə being an experienced teacher ə nəyə görə being oldu? Çünki biz demişdik ki, əgər verilən clause-dakı xəbərimiz to bedirsə, o zaman to be-ni being şəklində cümlənin önünə gətiririk. Because the weather was warm, the weather the weather being warm and clear. Burada da yenə being-dən istifadə olundu, çünki xəbərimiz to be-dir. Bəs inkarda nə edirik? As he didn't know what to do, o nə edəcəyini bilmədiyi üçün he applied to me for advice. O məsləhət üçün mənə müraciət etdi. Aha, inkarda isə necə edirdik inkarlarını biz participlən gerund-u not artırdıq özünən əvvəl də bu da elədir. Not knowing what to do, he applied for me to advise. Nə edəcəyini bilmədən mənə müraciət etdi. Mənada heç bir fərq yoxdur onsuz da, sadəcə cümlənin strukturu dəyişdi. Yuxarıdakı clause-u aşağıda phrase-ə çevirdik. Yuxarıdakı complex sentence-i aşağıda simple sentence-a çevirdik. Reductionun elə mahiyyəti də budur. Mənə tərz, bilirsiniz, zəfəliq budaq cümlələrindən biri də tərz bildirir. Hansı tərzdə, necə, hansı yolla? Smiling warmly Mary shook hands with me. Burada görürsüz smiling-lər qaradır. Yəni öndə də gələ bilər bu qısaldılmış modifying adverbial phrase. Smiling warmly Mar Mary shook hands with me yaxud Mary smiling warmly shook hands with me. Mary shook hands me uh, with me smiling warmly. Yəni burada reduce etdiyimiz phrase və saytda da deyirdi ki, öndə də gələ bilər, sonra da gələ bilər. Burada da göstərir ki, öndə də, ortada da, sonda da gələ bilər. Baxın, bu da bizim adverbial clause-larımızın reductionu. Ən çox məsələn istifadə olunan qaydaları ilə sizi tanış etdim. Həm bu vəsaitdən, həm də digər vəsaitdən ədvas qaydaları öyrəndiniz. Ümid edirəm ki, artıq mövzu ilə bağlı heç bir ciddi probleminiz olmayacaq. Dinlədiyiniz üçün təşəkkür edirəm.